Rus dilində necə deyərdiniz? Mən hazıram, səni gözləyirəm. Я готов kişilər deyir, я готова qadınlar. Я готов və yaxud я готова жду тебя. Жду gözləyirəm, тебя səni. Я готов və yaxud готова жду тебя. Əzizlərim, gündəlik Azərbaycan dilində istifadə etdiyiniz cümlələri eləcə də rahatlıqla rus dilində demək istəyirsinizsə, onda bu kitabı əldə edin. Sadəcə 10 manata. Kitabın içərisində 3000-dən artıq cümlələr var. Təsəvvür elə, o boyda cümləni bilirsənsə, deməli sən super dərəcədə rus dilində danışa bilirsən. Kursa getmədən, müəllim yanına getmədən. Niyə də yox? Sadəcə tənbəlliyini at və uğurunu gör. Bu nömrəyə yaz, əldə et. Peşman olmayacaqsınız. 100% qarantiya verirəm.